Bayaq siyasi susmaq dedi Hüccət. Elə mən də qoyun o istifadə edib. Təbriz, Azərbaycan niyə susubdur? Bütün live olan dostları demək ki, yerindən salamlayıram. Babək bəy, mənim nəzərimə susqunluqdur. Bu susqunluq özü, siz susqun, yəni iki açıdan demək olar ki, bunu bərrəsi eləmək olar, araşdırmaq olar. Yəni həm susqunluğu adlandıra bilirik, həm bu susqunluqla siyasi mesaj adlandıra bilirik. Azərbaycanın o deyərlər, faslar deyərlər, azmudan xətasıdır. Ya margəzidə əzri ismanı siyasi fitmi tərsər, ilan vuran Ağqərədən qorxar qardaş. Azərbaycanın bu günləri siyasi durumu eynən ilan vuran bir siyasi durumu oxşayır. Yəni o qədər başına oyun gəlibdir bu, xüsusən bu son neçə illərin içində, yəni bu son 50 ilin içində, 60 ilin içində. Ərzinin xidmətçə ki, Təbrizin o dərin siyasəti bunu icab eləyir ki, Təbriz deyəndə yəni fərq şəhri Təbrizdən söhbət getməyən, yəni çünki Təbriz Dünya Azərbaycan yox, bütün Azərbaycan baş kəndidir, ona xatir Təbriz deyirəm mən. Təbrizin dərin siyasəti, bilək ki, Təbriz həmişə tarix boyu inqilablar beşiği olubdur da. Dərin siyasəti bunu göstərir ki, bir mesajı mərkəzə vermək istəyir ki, birinci mənim azadlıq yolum elədir, sizdən ayrıdır. Yəni onların tərifi, mənisi azadlıqdan bambaşqadır. Dünya Azərbaycan milli hərəkətinə və yaxud Dünya Azərbaycan düşüncəsinə aid olan tərif azadlıqdan ayrı bir şeydir. Elədir. Biz istər-istəməz bir dənə cəllad bir rejimlə üzbəyüzük. İstər-istəməz bir dənə qəddar bir rejimlə üzbəyüzük. Və bu qəddar rejimi aradan götürməyə tək başına gücümüz çatmır, Babək bəy. Bunu qəbul edək. Elədir. Nə o qarşı tərəfdə Azərbaycansız gücü çatmayıb və çatmayacaq da bu rejimi götürər. Azərbaycan da demək olar ki, tək başına gücü çatmıyor ki, bunu götürər. Bəs demək olar, burada bir dənə nöqtəyə müştərək vardı. Amma bir dənə də ədəmi etimad vardı. Bir dənə də o demək olar ki, inansızlıq vardı. Bir dənə də məsələ vardı ki, qardaş, biz 2 dəfə bu addımı atmışıq. Və bunun nəticəsində mərkəzdən görmüşük. Elədir ki, nə ilə üzbəyüz qalmışıq. 3-cü dəfə bu təcrübəni, o Təbrizin deyəm, o dərin siyasəti bunu icab edir ki, o təcrübəni bir dəfə də təcrübə eləməyə. Tamam, biz bilirik, bir dənə rejimi istəmirik, bir dənə sistemi, bir dənə Cumhur İslamını istəmirik. Dürüstlüyü. Bunun qibalında istəklərimizi ortaya qoyanda, qarşı tərəfin onu müttəfiq demək olmaz. Demək olar ki, həmkar. İşbirliği eləyib ki, bu rejimi istiyor yıxa, o qarşı tərəf çəkiləydi Allah. Çox sadə bir loru dilləndiyəndə, misal üçün, baxınız, Fasların hamısı, ya əslən Kürdlərin hamısı, ya Ərəblərin hamısı, əksəriyyəti. Bunların əksəriyyəti camiə Cumhur İslamını istəmir. Amma vaxtı söhbəti həqqüqü milləli qeyri-fars gəlir, elədir, Azərbaycanlar, İstər elə Kürdlər, istər Ərəblər, istər Bəlüslər. Yəni qeyri-fars bir sistem, qeyri-mütəmərkəz bir sistemin söhbəti gələndə həmin o pozisiyonu İranı ikisi bərabər bizim cipəmizdə qalırlar, üzbəyüzümüzdə qalırlar. Yəni fərq eləməyək. Həmin adam ki, bu günləri qışqırıb, mərkbər diktator, sabahları deyəndə Azərbaycana mənim dənə haqq istəyəm, həmin mərkbər diktator deyil, durudbər diktator. Və bunu görmüşük biz. Ona xatir bizim milli hərəkət, yəni o demək olar ki, o milli hərəkətin o düşünən beyni ki vardı, o motoru ki vardı, hələ o qədər bir qolu məruf ürəyi qızmayıb ki və o qədər gələcəyi açıq aydın görmür ki,